Yusuf, ingilis dilində anaya nə deyirlər? Anaya maza. Bəs ataya? Faza. Babaya? Grandfather. Müasir zamanın tələblərindən biri də xarici dil bilməkdir. Valideynlər bunu nəzərə alaraq uşaqlarını kiçik yaşdan mükəmməl yetişdirməyə çalışır. Azyaşlı uşaqlar bəzən incəsənət, idman, xarici dil və digər bir-birindən fərqli məşğələlərə gedir. Dərslərini də nəzərə alsaq, bu onlar üçün böyük yükə çevrilir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 8 dakta pişi kətdi. İnək qaldı. Bəzi bağçalarda uşaqlara həftədə 3 dəfə olmaqla xarici dil tədris olunur. Müəllimlər bildirir ki, 5 yaşına qədər olan uşaqlar tapşırıqları daha tez mənimsəyir. Xarici dil keçəndə uşaqlarda çətinliyimiz o olur ki, bir sözü olur ki, bir dəfə, iki dəfə, hətta 3-4 dəfə həmin şeyi təkrarlamalı oluruq. Ona görə də əyani vəsaitlərdən daha çox istifadə edirik ki, uşaqlar həm nəinki öz yaddaşlarını, göz yaddaşı ilə də yaddaşlarında saxlasınlar, daha onda uşaqlar daha tez qavrayırlar. Psixoloq Fatimə Qasımova məsələyə fərqli yanaşır. O hesab edir ki, ana dili ilə paralel olaraq xarici dilin tədrisi balacaları bəzi çətinliklərlə özləşdirə bilər. Əsas bir növrə dil olaraq ana dilindən qorulsun, sonra digər xarici dillərin öyrənilməsi çox müsbət halda təbii ki, hazırki dövrümüzdə buna da çox tələbat var, rus, ingilis dilləri və yaxud digər xarici dillərin öyrənilməsi. Amma əsas olaraq ana dilindən sonra, yəni ana dilin tam mükəmməl bilirsə, əgər birdən birə almanı bilsin gərək ki, boşaq sonra yabloka və yaxud apple sözlərini də öyrənə bilsin. Pedaqoqların fikrincə azyaşlılara xarici dili tədris etmək olar. Lakin dərs prosesi yazılı yox, fotoşəkillər vasitəsilə olmaqla yalnız şifahi danışığa əhatə etməlidir. Ətraf aləmdə haqqında tanışlıq olmalıdır, sayları bacarmalıdırlar, ona kimi saymağı, müəyyən ailə üzvlərinin ailə üzvləri haqqında ana, ata sözlərini, bacı, qardaş, kitab, dəftər, kiçik-kiçik sözlərlə. Sonra biraz keçdikdən sonra artıq kiçik-kiçik sənin adın nədir kimi ifadələrlə bu dili daha yaxşı mənimsəyirlər. Göründüyü kimi mütəxəssislər bu məsələdə fərqli fikirdədir. Seçim isə qalır valideynlərin ixtiyarına. Qeyd etdiyimiz amillərlə yanaşı, uşağın fərdi xüsusiyyətləri də önəmlidir. Bu səbəbdən sözü gedən məsələyə fərdi yanaşılmalıdır.